Salam, hər hansısa da qalan dəyərli izləyiciləri, hər vaxtdan xoşbəxt olsun. Bu günləri sizə möhtəşəm bir təmir olunmuş mənzil təqdim edəcəm. Mənzilimiz yerləşir Yeni Yasamalda, Ləzzət House restoranının arxasında, 12 mərtəbəli binanın 6-cı mərtəbəsində. 135 kvadrat metr ölçüyə malik, möhtəşəm təmir olunmuş mənzilimizdir. Videonu sona kimi izləyin. Mənzil haqqında bütün məlumatlar və mənzilin bütün görüntüləri qeyd olunacaq. Başda mənzilimizin giriş hol hissəsindən. Giriş qapımız sol tərəfdə. Dərin ölçüyə malik güzgülü şkafımız yerləşmişdir. Mənzilimizin yataq otağı, digər yataq otağı, qonaq otağı və mətbəximiz. Sağda isə sanitar qovşağımız və geniş qadırıb otağımız var. Mənzilimizin döşəməsi bambuk parketdir. Təkcə döşəməyə 12000 pul xərclənilmişdir. Başlıaq yataq otağımızdan Onu da qeyd etdim ki, mənzildə gördüyünüz əşyalar mənzilin qiymətinə daxildir. Yataq otağımızdan eyvanımıza çıxışımız var. Bahalı əşyalar və bahalı materiallardan istifadə olunaraq təmir olunmuşdur. Təmirdə lazım olan bütün materiallar hamısı xarizdən gəlmishdir. Əşyalar da daxil olmaqla. Mənzilimizin yataq otağı, möhtəşəm mənzilimiz və əşyalarımız. Mənzilimizin yataq otağı kifayət qədər böyük ölçüyə malikdir. Eyvanımıza çıxışımız var. Xol istamız da kifayət qədər böyük ölçüyə malikdir. 1 e, rol onu 200 manata olan koridor aboylarımızı sizə təqdim edirəm. Divarda belə bir dizayna uyğun karpentkamız yığılmışdır. Şəklimiz asılmışdır. Çılcıqlarımız hamısı tam dizayner uğur şəkildə yığılmışdır. Otaq qapılarımız xüsusi sifarişlə hazırlanmış qapılardır. Bambu qapılardan ibarətdir. Bura mənzilimizin ikinci yataq otağı. Burdan da eyvanımıza çıxışımız var. Geniş eyvanımız var. İsitmə sistemi kombi sistemidir. Batareyakalarımız, radiatorlarımız hamısı quraşdırılıb hazır vəziyyətdədir. Gördüyünüz kimi əşyalarımız da keyfiyyətli və bahalı əşyalardır. Döşəməmiz bambuk parketdir. Məzinin qiymətinə bütün əşyalar daxildir. Məzinin sənədi çıxarış kupçadır. Alıq-satqı dövlət notariat konturunda həyata keçiriləcək. Dövlət ipoteka təsdiqləmiş şəxslər mənzilə rahat ipotekiya sala bilərlər. Burda isə mənzilimizin qonaq otağı yerləşir. Bu köşəm qonaq otağımız kvadrat ölçüyə malikdir. Əşyalarımız çox bahalı əşyalar, təmirimiz super təmir olunub. Mənzilin keyfiyyətinə, binanın keyfiyyətinə söz ola bilməz, çox baxımlı binadır. 2 ədəd liftimiz var. Mənzilin, binanın önündə və arxasında maşın saxlamaq üçün yer üstə ayrılacaq var. Yer altı dayanacağı da həmçinin mövcuddur. Yenidən xoşlaşınız sizə təqdim edirəm. Dindi isə mənzilimizin mətbəx hissəsi ilə tanış olaq. Çəninərlə tamaşə mətbəximiz döşəməmiz burada da paqpak parketdir. Mətbəx mebelimiz hamısı bahalı materiallardan istifadə olunaraq yığılıb. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Mənzilimizin mətbəxi. Soyuducumuz 2 qapılı. Hitachi Novra soyuducudan istifadə olunub. Burda mənzilimizin Ariston tipli qabiyanı yerləşir. Bütün texnika Ariston firmasının texnikasıdır. Mətbəximizdən də eyvanımıza çıxışımız var. İndi isə sanitar qovşağımız və kladovkağımızdan ətraflı tanış olaq. Yenidən xol hissəmizdə. Burada mənzilin sanitar qovşağı ayrı-aylıq dolunub, lakin mənzil sahibi buranı kladovka kimi istifadə, gardırobu ta kimi istifadə olunur. Burada e, paltaryamaşınımız da yerləşdirilib. Çamaşırxana kimi də istifadə etmək mümkündür. Burda isə Mənzilimizin sanitar qovşağı yerləşir. Dəniliş sanitar qovşağımız var. Bahalı aksessuarlar, bahalı duş kabinləri istifadə olunaraq hazırlanmış şəkildədir. Döşəmə materialları, sanitarlar, isti puldur. Mənzil haqqında bir daha ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Ləzzət Xaus restoranının arxasında 135 kvadrat metr ölçülü, malik, qanunu 3 otağlı möhtəşəm mənzildir. Mənzilimizin qiyməti şərt bölməsində qeyd olunacaqdır. Xahiş olunur videonu bəyənib kanala abunə olaraq bizə dəstək ola bilərsiniz. Sizin dəstəyiniz bizim üçün çox əhəmiyyətlidir. Fikirlərinizi isə rəy bölməsində qeyd edə bilərsiniz.